5 sentyabr 2021 yıl saat 15.30. Bura Yardımlı rayonunun Quludaşdıra dağları. Aman Allah'ım. Maliyyəsinə rəhm elə. Bax bu zirvədən aşıb sürümdən yuvarlanmasın aşağı və kəndli də ziyana düşməsin. Görürsünüz, bizim heyvandarlıq hansı zillətlə. Bəzən kimlərsə süd alanda heyvan yiyəsinə deyirlər ki, süd bahadır, litril bahadır. Amma baxın, görün, bizim reliefimiz çətin olduğu üçün bizim İnəklər də, süd verən heyvanlar da harada otlayır. Həqiqətən də həddindən artıq olduqca yəni paradoksal. Baxın, görün, bax, inəklərimiz qayalıqlarda otlayır və verdikləri süd də təbii ki, nəinki 2 manat, 3 manat litri, bəlkə də deyərdim ki, bax bu inəyin südü litri 10 manat olsun. Baxın, görün, görürsünüz, təxminən, bax, hündürlüyü, yalan olmasın, bax, qoy mən sizə izləyicilərə göstərməyə çalışım, haradaysa, Ustayar kənd həndəvərildə, kiçik avaraq deyilən ərazidə, bax bu qayalıqlarda. Bax bu qayalıqlarda. Allah aman Allah. Allah aman Allah. Allah özün rəhm elə bu inək aşağı yuvarlanmasın. Maşallah olsun. Aşağı yuvarlanmasın. Allah yiyəsinə rəhm eləsin ki, indi də inək almaq, xüsusən yardımlı da, yardımlı cəmatı o qədər. Demirəm, yəni yardımlı cəmatı tamamilə yazıqdır, amma əslində yardım cəmatı yoxsuldur. Gözlərini tikib, hər təsərrüfat, bax, 1-2 inəyə. Bu inəklər də ona süd gətirəcək. Külfətinin güzaranı müəyyən qədər köməkli gedəcək. Çünki külfətə həm də inək, təsərrüfatda inək saxlayırsansa, inək təsərrüfata qazanc gətirir. Əgər ailə başçısı hər hansı bir məktəbdə və yaxud hansısa dövlət orqanlarının inzibati orqanlarında və yaxud hansısa özəl şirkətdə işləyib, məhz belə süpürgəçi işləyib, təsərrüfat müdiri işləyib, fəhlə işləyib, tikintidə çalışıb bir qazanc gətirirsə, əgər o inək saxlayırsa, ikinci bir qazancı bax təsərrüfatda bu inəyi gətirir. Yəni, özü ilə süd gətirir və ailənin qazancına, ailənin dolanışığına kömək edir, güzaranına kömək edir. Allah aman Allah. Allah özü kömək eləsin. Mən buradan qışqırsam da bu inək üçün heç onun vecini almayacaq. Çünki bildiyiniz kimi 2021-ci ilin yay həddini artıq quraq keçdi. Quraq keçdiyi üçün bütün örüş ölkədə o tələf hamısı yandı, amma bu qayalıqlarda müəyyən yerlər var ki, mal heyvanın boyu çatmayan yerlərdə o tələf müəyyən yerlərdə qurulsa da qalıb. Amma dünən, bugün, yəni sentyabr ayının 5-də, 6-sında, 4-də, 5-də yağan yağmur, gecə yağmuru, çiskinli hava, bu yayından qalan, yazın axırından qalan qurumuş otlara bir bağlaca nəmlik gətirdi. Nəmlik gətirəndən sonra bu otlar heyvan üçün, otlamaq üçün daha münasib oldu. Daha münasib oldu. Xatırladım ki, dəfələrlə belə qayalıqlardan bizim istər Ustayır, istər Dəlləkli, istər başqa kəndlərdən dəfələrlə kiminsə inəyi, kiminsə oğlu üçün saxladığı hətta deməli, dana və yaxud cöngə, bax, bu ətrafda, bu qayalıqlardan yıxılıb və ailəyə ziyan dəyib, peşmançılıq olub, böyük ziyan.
ailə ziyan dəyib. Buna görə də mən arzu edirəm ki, Allahdan arzu eləyirəm ki, Allaha dua eləyirəm ki, bu inəkdə burada salama çıxsın, bir daha bax bu uçqunun zirvəsində otlamasın. Mən indi kameranı söndürəndən sonra ona qışqıracağım, çünki istəmirəm sizin bağırtımı sizlər eşidəsiniz. Görürsünüz. Ay heyvan, Allah'ın heyvanı, indi uçacaqsan. İnək! Heç vecinə deyil, çünki o heyvandır. Allah rəhm eləsin. Burası yardımlıdır.